Rusyalı hərbi ekspert Pavel Filgenhauer bildirir ki, Donbas'ta bir ay sonra müharibə başlayabilir. Onun sözlerine göre NATO səfirlərinin Ukraynaya göre toplanması Donbas'ta böyüyen konfliktin sübutudur. Böhranın dünya olmasa da Avropa müharibəsinə çevrilmə potensialı var. Hələlik bu potensialdır. Olub olmayacağını isə görəcəyik. Qərb bununla nə edəcəyini bilmir. Rusya kütləvi informasiya vasitələri məlumat verir ki, Filgenhauer Rusiyanın indidən bir sıra addımlar attığını, hətta savaş zamanı Odessa və Nikolayeva desant çıxarmağı planlaşdırdığını bildirir. Hərbi ekspert həm Ukrayna, həm də Rusiyanın müharibəyə hazır olduğunu deyib. Buna əmin deyiləm, amma mayın əvvəlində hər şey hazır olacaq. Qərar qəbul edilib. Buna bir neçə səbəb var. Ukraynada Rusiya yönlü kanalların bağlanması, Viktor Medvedchuk'un həbs təhdidi, Navalny'nin həbsi, Biden'in Putin'i qatil adlandırması, təhdidlər sürətlə böyüyür. Çox şey açıq nəşrlərdə müzakirə edilmir, amma biz çox pis əlamətlər görürük. Filgenhauer əlavə edib ki, Ukrayna islahatlar aparıb. Rusiya da 2014-cü illə müqayisədə çox yaxşı hazırlaşıb. Lakin onun həm keyfiyyət, həm də kəmiyyət baxımından xeyli üstünlüyü var. Donbasda bütün müstəqil xadimlər məhv edilib. Sonuncu Aleksandr Zaxarçenko idi. O da öz maliyyə mənbələri və müstəqil ordusu ilə ortadan qaldırılıb. Bugün Donbas liderləri uydurmadı. Onlar heç nəyə komandanlıq etmirlər. Onlar Novoçerkaskdakı 8-ci ordu qvardiyasının qərargahına tabidirlər. Donbasda həmçinin Rusiya qruplaşmasının əsas rezervi 150-ci diviziyadır. Çox güclü birlikdir. Ekspert Donbasda savaş olarsa Rusiyanın Kırım və Xarkov istiqamətindən daxil ola və Novorossiya yarada biləcəyini iddia edib. O Rus ordusunun Dnestriyanını blokadadan çıxarmaq üçün Rumıniya sərhədinə qədər gedə biləcəyini də söyləyib. Qərbdə Rusiya müdaxiləsinə qarşı parçalanma yaşandığını deyən Filgenhauer, bir qismin müharibəyə qarışılmaması gərəkdiyini, digərinin isə müdaxilə edib Rusiya ilə sövdələşmə aparılması ideyasını müdafiə etdiyini əlavə edib.